İkinci mərhələ mərcəyət Halis Hüseyin xan, ən hörmətli qonaqlarımı da qəbul edir. O həm də şair olub, şeir yazıb, şeir ailəmində öz üçün Muştaq fəhəlisi götürüb. Molla Pənah Vagifdən, qadrinə yaxın dost olduğu üçün bütün xanlıqlardan şairləri yığarmış, bu otaqda şeir məsələri vermişlər. Divarlarda rəsim işləri gördünüz. Hamısı niyyətli əsərlər, rəssamın təxəyyülü fantaziyasıdır. Ölkədə ikinci bir bina tapılması bu sayda bu həcmdə niyyətli əsər işləmiş olsun. Memarı da olub, Avustuslar, Avustuslar, arxitektor, buradan yazılanını, bazı qırmızı kitabədə, böyük onda, arxitektorlərinə əl-əbəli fasını bəxtatdığını, Ustad Avustuslar. Ama hem güzel memar, memar olup hem güzel ressam. O da çünkü bu mərkəz zallarını resmi işlerinde hemen bahsedir. Avustuslar işlemiş, yan otaklar çayabilir. Bağcı otakla yeni ibadet otakları da hem de kaydırıp kim istifadə olunur. Bu çıxıncı xanın eyleştiği taxtı yerleşirmiş, var orada. O adı o telefonun içinde. Ha, o köy, ağlan. Bu da onun köyü var. Yok, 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 öyle bile nakıştı. Öyle bile nakıştı. Bir tane o derin usta, bak bu. Hem sağda bakalım, hem solda. Her el parçası okuyayım, ben okuyabilirler. Bak kapı geldi, harbiden o kapıda. Bu ne sesi? Что ты дашь? Ну, балкон, она его балкон, чем хамбук, вот, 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 в